Salam olsun. Deməli Hollandiya hökuməti belə qərar verib ki, bomuclar bir otaqda 3-4 nəfər qala bilməz. Yəni evsizlər, bilirsiniz ki, Hollandiya hökumətində evsizlərə yer ayırırlar ki, gecələr orada yatsınlar. Bir otaqda 4-5 nəfər olur. İndi koronavirusa görə o insanları ayırırlar bir-birindən və həmin o mərkəzlərdə Yer olmadığına görə, otaqların çox olmadığına görə onları otellərə yerləşdirirlər. Hotel sahibləri özləri elan ediblər ki, həmin övfsiz insanlara yer ayıra bilərlər, hərəsina bir otaq keç çəksinlər otaqlarda. İndi bildinizmi? Hollandiya insanları bir-birinə necə həmrəydilər. Bunu Mehriban Əliyeva öz Hayat Rixin otellərində yaratdı mı Azərbaycan vətəndaşları üçün?